Nömrə 1 Alov Studiyası təqdim edir. Din də qoyulub indi oyuncaq yerinə. Çaşdırırlar bu yazıq milləti. Hələ bir yalan da gətirir dilinə. Tanrı yerinə şeytana xidmət edilir bugün. Çünki rüşvət var ən başda. Həkimlər doğulub öz başına. Qıyırlar xəstənin canına. Qorxur insanlar həkimdən bugün. Yalan danışır mollaların çoxu. Çaşdırırlar cəmaatı, milləti. Yeyirlər yas yerində qarnı dolu. Yığırlar üst-üstə var dövləti bugün. Elə zorulub ki insanlar, sərbəst cəzə bilmir çox qadınlar. Hətta söz atırlar axmaqlar. İtib məhv olub insanlıq bugün. Məsciddə azalıb azanlar, çoxalıb bicli ilə pul qazananlar, bəzi həcilər, saxta yalanlar, əldə təsbəh quran gəzdirir bugün. Elvin, sevgi indi keçmişə qoşur. Kimin pulu var, qız ona yanaşır. Dilini unudur, rusca danışır. Müasirlik hökm sürür bugün. Məhəmməd, itiririk öz dəyərimizi. Tapdalayırlar indi mədəniyyətimizi. Sübut edə bilmirik kimliyimizi. Avropalaşıb indi ölkədə bugün. Kişilər qadınla yerin dəyişir. Qızlarımızın çoxu ləzbiləşir. Kişilər də bəzənib maviləşir. Kaş ot tutub yanaydı dünya bugün. Nələr var ölkədə, nələr? Kasıb dolanır çoxu bugün. Hər kəsin üzündə kədər, qəmli halda dolaşır bugün. Qoy var olsun daima ölkəmiz. Əbədi olsun müstəqilliyimiz. Düzələ kaş dövranımız, zamanəmiz. Xoş sözlər oxuyaq millətə bugün. Xoş sözlər oxuyaq millətə bugün.